Erməni diversiya qrupları öncədən xüsusi hazırlıq keçdikdən sonra Azərbaycan ərazisinə atılır. Bu danılmaz faktdır. Bu barədə Rusiyalı hərbi ekspert Aleksey Khlopatov bildirib. Mən artıq birinci dəfə deyil ki deyirəm, Ermənlər məğlubiyyətlə barışmaq fikrində deyil. Üstəlik, indi seçkilər ərafəsində onlar öz döyüş əfəl ruhiyyətlərini və fəaliyyət qabiliyyətlərini nümayiş etdirmək fikrindədirlər. Amma reallıqda onların böyük əməliyyat keçirmələri üçün heç bir gücləri yoxdur. Şahid olduğumuz təhrifatlar isə özləri haqqında xatırlatmanın yeganə yolu olar. Ümumiyyətlə bu aspektdə gözəl Sovet serialı Dövlət sərhəd niyada salmaq olar, xüsusilə onun ilk hissələri. Orada bu gün Qarabağda baş verənlər dəqiqliklə göstərilib. Necə deyirlər, diversiya üçün üsullar köhnənilmir, sadəcə meydanə yeni vasitələr gəlir deyə ekspert bildirib. Khlopatovun sözlərinə görə məhz Ermənistan Bakını problemi güc yolu ilə həllinə məcbur edəcək. Laçın ən azı bu qarşıdan gələn 5 il ərzində baş tutmayacaq. 5 ildən sonrakı müharibə daha qlobal şəkildə olacaq. Bakı Qarabağı ermənilərdən tamamilə təmizləməyə, hətta Ermənistan ərazisində bir sıra əməliyyatlar keçirməyə məcbur olacaq. Hər halda şəxsən mənim fikrim budur, Azərbaycan ordusu İrəvanı ələ keçirib sonra isə siyasi yenidən qurma haqqında razılığa gəlməlidir, deyə ekspert bildirib.